Şəkinin 119-cu kvartal adlanan yaşayış massivində yaşayan sakinlər ərazinin qazlaşdırılmamasından şikayətlənirlər. Şəki mediaya müraciət edən sakinlərin sözlərinə görə, yaşayışın təxminən 20 ildir mövcud olduğu əraziyə hələ də qaz xətti çəkilməyib. Biz burada ən azı 20 ilə yaxındır ki, yaşayırıq. Bu 20 ildə biz burada hər dəfə qaz idarəsinə və lazımi qurumlara müraciət etmişik. Biz burada çox əziyyət çəkirik. Hər evdən ən azı bir 2 uşaq, körpü uşaq var. Burada ən azı 10 metr, 20 metr, hətta 30-40 metrə qədər odun yandırırıq. Evin isinməsi üçün, uşaqlarımızın isinməsi üçün. Vallahi hər evdə xəstə uşaq da var. Amma bu odunun qiyməti metrası 20 manatdır. Buna heç kimin gücü çatmır. Şəhərin mərkəzində yaşayırıq, amma asan xidmətdir, xəstəxana, bütün regional idarələrin hamısı bu tərəfdədir. Yəni kənddə yaşamırıq, eləmirik ki, deyək ki, kənddə yaşayırıq, ucqar bir kənddir, qaz çəkilişi eləyə bilmirlər. Evdə uşaqlar buradan üz döndəribdi. İstilik yoxdur, odunla nə qədər his, pas, buranda külək dəhşət olur. Heç odun vəbşi birdən yandıra da bilmirik. Tüstünü qaytarır içəriyə, hər yer duman, his, pas. Məsələ ilə bağlı Azəriqaz İstehsalat Birliyinə müraciət etdik. Qurumdan bildirildi ki, ərazinin qazlaşdırılması məsələsinə maliyyə imkanlarından asılı olaraq növbəti mərhələlərdə baxılacaq.